Bəzi tələbələr dərslərini çox yaxşı oxusalar da stres səbəbindən imtahanda istədikləri nəticəni əldə edə bilmirlər. Həyəcandan ya bildiklərini unudurlar, ya imtahan ərəfəsində zamanı düzgün bölə bilmirlər, ya da mədə sancısı, ürək bulantısı kimi hallara məruz qalırlar. Bunlara isə ən böyük səbəb yanlış psixologiya ilə formalaşan, cəmiyyətin təzyiqinə məruz qalan beyin, imtahan öncəsi yanlış qidalanma və qeyri-normal yuxu rejimidir. Əziz tələbələr, Sağlam TV-az ailəsi olaraq bu videonu hazırlamaqda məqsədimiz imtahan stresini üzərinizdən atmaqda sizə yardımcı olmaq, etdiyiniz səhvlərdə gözünüzü açmaq və yekun nəticədə imtahanda yüksək bal yığmağınıza dəstək olmaqdır. Siz də bizə dəstək olmaq istəyirsinizsə kanalımıza abunə ola bilərsiniz. İndi isə vaxt itirmədən keçək faydalı tövsiyələrimizə. İmtahandan öncəki günlərdə enerjinizi aşağı salacaq neqativ insanlardan uzaq durun. Sizi motivasiya edəcək, həvəsləndirəcək pozitiv insanların əhatəsində olmağa çalışın. İstirahətlər xaricində bir saniyənizi belə boşa keçirməyin, çünki bu ərəfələrdə zaman sizin üçün ən dəyərli xəzinədir. İtirdiyiniz hər saatın əvəzinə imtahanınıza gərəkli yeni bilgilər əldə etməyiniz sizin üçün daha faydalı olacaqdır. Amma mövzunun bu yerində bu xatırlatmanı da edək ki, imtahana bir gün qalmış qəti şəkildə beyninizə çox yüklənməyin. Əks halda hər şeyi bir-birinə qatışdırarsınız. Aylar sərf edib öyrənməli olduğunuz məlumatları bir günə öyrənə bilməyəcəyinizin fərqindəsiniz, yəqin ki, əziz tələbələr. İmtahan sabahı mədənizi ağır yeməklərlə yükləməyin. Qarın ağrısı və susuzluq kimi problemlər yaşamayasınız deyə, yağlı və duzlu qidalardan imtahan öncəsi uzaq durun. Karbohidratlı və qlükoza tərkibi yüksək meyvələrə, meyvə qurularına və çərəzlərə üstünlük verin. Çünki qlükoza beynin qidasıdır. Zehninizin aktivliyində sizə kömək olacaq, enerjinizi artıracaqdır. Söhbət beyindən düşmüşkən imtahanda yaddaşınızın yaxşı olmağını, öyrəndiyiniz məlumatları dərhal xatırlamaq istəyirsinizsə, imtahandan öncəki günlərdə təmiz havada yürüyüşlər edərək beyninizə bol-bol oksigen qəbul edin və gecə yuxusunu mütləq zamanında alın. Bilginiz varsa, düzgün nəfəs texnikalarından və meditasiyalardan da faydalana bilərsiniz. İstirahət saatlarınızda beyninizi dincəltmək üçün ruhunuzu oxşayan melodiyalar, musiqilər dinləyin. Bu, sizdə endorfin, dopamin, serotonin kimi sevinç, xoşbəxtlik, rahatlıq hormonlarının miqdarını artıracaq, daha həvəslə çalışmağınıza, güc yığmağınıza dəstək olacaqdır. Qarşınıza real hədəflər qoyun və bu yolda özünüzə güvənin. İçinizdə yaranan həyəcanı böyüdüb stresə çevirməyin. Düşünün ki, sizinlə yanaşı minlərlə tələbə imtahan verir və onlar da sizinlə eyni hissləri yaşayırlar. Yəni, siz tək deyilsiniz. Bu halda hər şeyi normal qəbul edin və uğurlarınıza doğru əmin addımlar atın. İmtahana gedərkən buraxılış vərəqəsi, şəxsiyyət vəsiqəsi, su və qələm kimi vacib əşyalarınızı üzərinizdə götürməyi qəti şəkildə unutmayın. Hətta axşamdan hazır edin. İmtahan başlayan zaman diqqətiniz yalnız özünüzdə, qarşınızdakı test blankında olsun. Ətrafınızdakı digər tələbələrin hiss-həyəcanlarına qapılmayın, heç bir davranışlarına fikir verməyin. Çünki diqqətinizin dağıldığı hər itirdiyiniz dəqiqə bir suala bərabərdir. Zamanınızı elə bölün ki, bütün test tapşırıqlarına nəzər sala biləsiniz. Öncə sizə asan gələn suallardan başlayın. Bu sizə həm zaman qazandıracaq, həm də özgüvən. Bir sualın üzərində uzun vaxt itirməyin, həll edə bilmirsinizsə digər test tapşırığına keçin. Tələskənlik səbəbindən testlərin cavabını qeyd edərkən sürüşdürməməyə diqqət yetirin. Bu səbəbdən hər il yüzlərlə tələbə uğursuz nəticəyə düçar olurlar. Əziz tələbələr, tövsiyələrimiz hələ ki bu qədər. Ümidvarıq, sizlərə faydası olacaqdır. Hər birinizə imtahanlarınızda uğurlar arzu edirik. Hədəflədiyiniz balı videomuzun rəylər qisminə qeyd edin, xatirə qalsın. Kanalımıza abunə olub videonu bəyənməyi də unutmayın.